Aprelin 11-də Azərbaycanda keçiriləcək prezident seçkiləri ilə əlaqədar ölkəmizin Qazaxıstandakı səfirliyində seçicilərin siyahısı tam tərtib edilib. Bu ölkədəki bütün diplomatik nümayəndəliklərimizdə seçki komissiyaları yaradılıb. Seçki 2018.az saytının xəbərinə görə bu barədə Azərbaycanın Qazaxıstandakı səfiri Rəşad Məmmədov məlumat verib. O bildirib ki, aprelin 11-də səs vermə hüququ olan Azərbaycan vətəndaşları Astanadakı səfirlikdə, Aktaudakı baş konsulluqda, eləcə də Almatıqdakı nümayəndəliklərdə səs verə bilər. Onun sözlərinə görə artıq seçkilərə hazırlıq mərhələsi başa çatıb. Səfir onu da qeyd edib ki, diplomatik missiyanın əməkdaşları və onların səs vermə hüququna malik ailə üzvlərinin, həmçinin konsulluq qeydiyyatında olan müvəqqəti və daimi yaşayan Azərbaycan vətəndaşlarının seçki hüquqlarının maneəsiz həyata keçirilməsi üçün bütün lazımi şərait yaradılıb. Bu məsələdə səfirliyin kifayət qədər təcrübəsi var. Artıq diplomatik nümayəndəliklər zəruri avadanlıqları tam təchiz olunub. Azərbaycan qanunvericiliyinə uyğun olaraq səs vermək üçün bütün şərait yaradılıb.